Hər kəs xoş gördük. TEDx platformasında olmaq həqiqətən zövq verir. Deməli, dövlət proqramı məzunu olaraq Almaniya təhsil aldıqdan, işlədikdən sonra heç bir məcburiyyət olmadan məhz bu seçim etməklə vətənə qayıtdım. 25 yaşım var idi. Döndüyüm ərəfədə digər daha yaşlı universitetlərə bir alternativ kimi fəaliyyət göstərən Bakı Ali Neft Məktəbindən iş təklifi aldım. Müəllim olmaq ehtimalı göstərilmişdi mənə. Mövcud, heç də dəqiq sərhədlərlə ifadə olunmayan, müəllim adının və anlayışının hakim olduğu ölkəmizdə bu təklif açığı biraz qarışıq hissələr gətirmişdi özü ilə. Belə ki, dövlət məmurundan tutmuş bank işçilərinə qədər, xidmət görən saçlardan tutmuş müştərilərə qədər, hər kəsin müəllim deyə çağırıldığı bir vaxtda açıq bu təklif çox qorxudurdu mənə. Çünki söhbət tələbələrə biliklər verməkdən, doğru olduğuna inandığım yolu onlarla paylaşmaq kimi çox ağır bir məsuliyyətdən gedirdi. Bu arada, bu dövr ərzində öz-özümə dediyim bir cümlə var idi. Əgər mən belə müəllim ola bilirəmsə, deməli vəziyyət heç də ürəkaçan deyil. Nəysə, bütün bu dilemmalara rəğmən sevə-sevə bu təklifi qəbul etdim. Çünki təhsilimiz, gələcəyimiz, bayaq qeyd etdiyim müəllim adı və təsəvvür üçün nəysə, kiçik də olsa nəysə etmək fürsəti verilmişdi mənə. Və nəzərə alsaq ki, həqiqi akademik mühit rutindən uzaq bir yerdir, tam mən istəyən idi. Bir daha təşkil edirəm, 25 yaşım var idi. Yeni qəbul olan tələbələrin qəbul günündə, klassik geyimdə yanımda əyləşən tələbənin verdiyi sualı heç unutmuram. Sual belə idi. Qaqa, sən hansı ixtisasa qəbul olursan? Nəysə, öz sərt baxışlarımla ona baş saldım ki, mən bitirmişəm artıq, filan beşmişəm. Və ya təcrübə qrup rəhbəri kimi getdiyimiz zavodda bizdən məsul olan mühəndisin məhz mənə baxaraq işlətdiyi cümlələr çox maraqlı idi. Deyəsən, sizi saymırlar, rəhbəriniz filan yoxdur. Nəysə, başa düşdüyünüz kimi, hər kəsin müəllim olduğu bir vaxtda məni müəllim yerinə qoyan yox idi. Nəysə, Bakı Ali Neft Məktəbini fərqli edən xüsusiyyətlərdən biri də keçid balının çox yüksək olmasıdır. Yəni, ancaq yüksək keçid imtahanı nəticələrdən malik uşaqlar təhsil ala bilir burada. Və bütün ölkədə olduğu kimi ilin bəlli vaxtlarında bu universitetin koridorlarında ancaq bir söhbəti eşitmək olur. Bəli, əvvəl də mən də sizin indi düşündüyünüzü düşünmüşdüm ki, bəs bu qədər dərin biliklərə, geniş dünya görüşünə, güclü iradəyə sahib uşaqların tələbatına mən necə cavab verəcəm? Az sonra məlum oldu ki, çox bal yığmaq uğruna bu uşaqlar çox ciddi vərdişlərdən özlərini uzaqlaşdırıblar. Nəysə, edəcək bir şey yox idi və ilk gün gəldi, yetişdi və mən yeni gəlmiş tələbələrə bilərəkdən bir sual verdim. Niyə buradasınız? Bəli, sual məhz belə idi. Əlbəttə, gözlədiyim bir-birindən fərqli, rəngarəng, məqsəd dolu hekayələr eşitmək idi. Nəticə isə bu oldu. Hələ aldığım cavablar, inanın bu şəkildən daha unikal idi. Məsələn, müəllim, valla gördüm ki, hamı universitetə girir, dedim mən də girim. Və ya ata dedi ki, bala, universitetə gir, sonra hər gün partilərdəsən. Və ya nağarımə müəllim, əskərliyə gedərdim. Bu arada ordumuz həm də ona gəvar olsun ki, uşaqları bakalavr, magist olmağa həvəsləndirir bu qədər. Və ən əfsanə cavab 7-cə aydınlanan tələbədən gəldi. Doğrudan, biz niyə buradayıq? Nəysə, olduğumuz vəziyyəti anladıq, qucaqlaşdıq, ağladıq həmin gün doya-doya. Çox keçmədi ki, məsələ aydın olmuşdur. Düşünürəm ki, əfsuslar olsun ki, ölkəmizdə təhsil adına bir-birilə çox da ciddi bağı olmayan qurumlar və ya qurumlar toplusu fəaliyyət göstərir. Stefan Zweig'ın Dünyanın Dünyası əsərində çox incə qeyd etdiyi 19-cu əsrin darıxdırıcı məktəb partalarına ibarət olan, daha çox nəzəriyyə əsaslanan, çox ciddi vərdişlər aşılamayan məktəblərimiz, tamam, söhbət çoxluqdan gedir, yuxarı sinif şagirdlərini bir andaca ayıldan, əzbər qabiliyyətlərini çox yüksək qiymətləndirən Dövlət İmtahan Mərkəzi və XTQDK qəbul imtahanı və onsuz da ki, hələ tam fərd kimi yetişməmiş abituriyentlərimizə hələ də keçən əsrin metodları ilə ixtisas aşılamağa çalışan universitetlərimiz. Hardadır onlar? Yoxdur elə, xəyalda danışıram, bunu görmüşdünüz bayaq. Nəysə, bu fonda uşaqlara qınamağa çox haqqım yox idi. Tələbələrdən hiss etdiyim bir başqa məqam isə, bir başqa post-apokaliptik məqam isə xalqın uşağı xofu idi. Düşünün özünüz, 700 bal tələbələrin belə bu xof var idi. Müdafiə Nazirindən sonra xalqın uşaqları motivasiya etməkdə ikinci yerdə idi. Hələ xalqın uşağını yox, məhz özünü qısqanan, tək universitetə gir deyə hayqıran, təhsilin isə niyə vacib olduğunu qeyd etməyən valideynlər demirəm. Tək ki, qonşumuz ümbilini sənin yanında məni biabır eləmə, bala. Başlıq bu olurdu həmişə. 18 yaşı və ya daha yuxarı yaşı olan gəncləri isə, gənclərin valideynlərindən hiss etdiyim bir başqa məqam isə, bitib tükənməyən maksimum nəzarət eşki,
tələbənin və ya uşağın nə isə sərbəst edə biləcəyinə bəslənilən böyük şübhə idi. Və valideyn əmin idi ki, uşağın nə istədiyini ondan daha yaxşı bilir. Necə bilir? Əlbəttə, uşağın fikrini heç vaxt soruşmadan. Bu qədər sadə yəni. Sözüm tapılmışdı belə. Və məsələ aydın oldu. İlk dərs yetişdi və mən bu yüksək ballı, mediada hər gün barbara elan olunan tələbələrə elan edəcəyim şüarı tapdım. Oxuyursunuz, oxuyun, oxumursunuz, cəhənnəm oxuyun. Belə də demişdim. Bu alqışlar yanlış anlaşıla bilər, baxın. Nəysə, yəni siz indiyə qədər abala oxu, sən Allah oxu, nə olar universitet girdən başqa bir şey eşitməyən tələbələrin alınlarına çıxan gözlərini görməliydiniz. Aranızda bu unikal fiziki dəyişikliyi şəxsən yaşayanlar var, soruşun, anlatsınlar, yəni, maraqlıdır. Nəysə, məsələ aydın oldu. Uşaqlara ixtisasla bağlı bilgilər vermək yanaşı, həm də onların şəxsi inkişafına dəstək olmaq lazım idi. Və çox keçmədi ki, mütaliəni aşılamağa çalışdığım tələbələrimiz sayəsində kitab klubumuzu açmağa müvəffəq olduq. Bura qədər aydın idi, tamam. Bəs mühazirələri necə aparacaqdım? Auditoriya daxil olub, tələbəni hiss etmədən 80 dəqiqə danışan birim olacaqdım. Yoxsa yola verim geçsinlər mi deyəcəkdim. Və ya ancaq nəzəriyyə danışıb heç praktikanı yada salmayacaqdım. Ya da ən unikalından tələbədən qabaq özüm dərsi qaynadacaqdım. Bütün bunları qərarını verməmişdən əvvəl tələbələrin çatışmazlıqlarını müşahidə edib analiz etməliydim. Bir nömrəli çatışmazlıq konsentrasiya problemi idi. Yəni, bunun səbəbləri çox idi əlbəttə. Bu vərdişin uşaqlıqdan aşılanmaması, diqqəti yayındıran vasitələrin çoxluğu, ümumiyyətlə tələbənin universitetdə niyə olduğunu bilməməsi. Bu səbəblər də olurdu. Nəsə, həlli mühazirəni bir neçə aktiv və pasiv hissələrə bölməkdə tapdım. Çünki tələbə də hər normal insan kimi bilgini qəbul etmə müddəti var idi. Nəticə isə belə oldu. Hər 20 dəqiqə danışırdıq, müzakirə edirdik, anlamağa çalışırdıq və s. və ilə axır. Və 20 dəqiqə arası fasilələrimiz çox maraqlı keçirdi həqiqətən. Bəzi sinxronizasiya problemlərimiz var idi, onun üstündə işləyirik. Və yenə növbəti 20 dəqiqə danışırıq, anlaşırıq, döyüşürük, izah edirik və s. və ilə axır. Sonra növbəti 20 dəqiqə yenə, yəni uşaqları hər mənada həvəsləndirmək lazım idi. İkinci məsələ isə ümumiyyətlə tələbələrdə sual vermə vərdişinin yoxluğu idi. Nəzərə alsaq ki, əfsuslar olsun, cəmiyyətimizdə ümumiyyətlə kiminsə sual verməsinə pis baxılır və uşaqlara ta uşaqlıqdan nəyisə soruşmadan kör-körənə inanmağa aşılayırıq. Mənim mühazirədəki solo çıxışlarım heç də təəssüfü deyildi. Mənzərə belə idi. İnanın, belə də olurdu yəni. Burada heç bir böyütmə, şişirtmə falan yoxdur. Narahat olmayın, o tələbə sağdır, yəni, heç bir çəkiliş əsnasında ona zərər verilməyib. Nəysə, bu mənada ən böyük metodum tələbələrlə mərcə girmək oldu. Semestr boyu mənim tələbələrə və onların mənə verdiyi sualların sayı sayılacaqdı və ən az sual verən tərəf digərinə pizza qonaqlığı verəcəkdi. Əlbəttə ki, qalib gəldim. Nə gözləyirdiniz, yəni? Nəysə, pizza qonaqlığına dəvət aldım, qürurumu təsəvvür etməliydiniz. Həm qalib gəlmişdim, həm də bir tələbəyə heç vaxt unutmayacağı bir dərs verəcəkdim. Ona pul xərclətdirəcəkdim. Və o başa düşəcək ki, gələn dəfə dərsdə daha fəal olmaq lazımdır. Sağ olsunlar, çağırdılar, getdik, pizzalarımızı yedik, içdik və hesab gəldi. Və tələbələrin hamısı hesabın mənə aid olan hissəsi üçün heç vaxt unutmayacaqları qədər xərc çəkdilər. Həriyə 27 qəpik. Başa düşdüyünüz kimi artıq pizzadan filan mərcə girmirəm, ancaq ev, maşın və s. Tələbələri başa düşdüm. Bəs mən necə yanaşmalar etməliydim? Ümumiyyətlə, tələbə olduğum ərəfədə ən çox qıcıq olduğum məqam lektorun, dərs deyən insanın auditoriya daxil olub, ümumiyyətlə, auditoriya hiss etmədən ancaq silabusun dərdini çəkməsi olub. Yəni, bu görüntü həmişə ən çox qorxduğum məqam olub. Əldə kağız, yazır, danışır və arxa fonda budur. Və vaxtın daha maraqlı keçən tələbələrimiz. Çox keçmədə anladım ki, əslində bir məsələni anlamaq ayrı məsələ, bir mövzunu. Onu anlatmaq isə tam ayrı mövzudur. Ki, bu mövzuda Richard Feynman kimi bir ideal var idi və çarə əslində çox bəslidir. Hər izah olunan ağır mövzunun ardından tələbələrlə vaxtında və doğru qaydada qurulmuş göz kontaktı. O gözlərdə ayarla yenə başa düşmədim və ya deyəsən nəsə çatırı görmək olur həqiqətən. Mühazirələrdə diqqət etməyə çalışdığım bir başqa məqam isə mümkün olduğu qədər praktikadan danışmaq.
yəni onların nə görəcəyini anlatmaq idi. Çünki hamının inandığının əksinə olaraq universitetdən sənayeyə keçid heç də kələkötür yox, əksinə hamar olmalıdır. Yəni tələbə heç vaxt görmədiyi, bilmədiyi bir mühitə yox, əksinə anlayışının olduğu, bilgilərini tətbiq edə biləcəyi bir mühitə düşməlidir. Bunun üçün bəzi imtahanları ciddi texniki proyektlərin təhvil verilməsi ilə əvəz etdik və silabus boyunca uşaqlar müxtəlif mövzulara aid proyektlər təhvil verməlidirlər. Bu gördüyünüz müxtəlif dərslərdən, müxtəlif layihələrdən görüntülərdir. Stanford əfsanəsi Carl S. Duke demişkən, şagirdin, bizim halda tələbənin, müəllimin nə qədər dinləməsi, onu sevməsi və sayması ilə düzüm tənasib. Yəni, tələbə müəllimində nəyinsə onu inkişaf edəcəyinə səbəb ola biləcəyini görməlidir. Tələbə görməlidir ki, müəllim işinə çox qayğı ilə və sevgi ilə yanaşır. Və tələbə görməlidir ki, onun müəllimi ondan daha sürətli inkişaf edir. Ki, nəticə bu slaydda kim olmasın. Məncə, yəni aranızda yaşayanlar var, yəni gizlədirsiniz. Təbii ki, bu 4 il ərzində heç nə bir tərəfli baş vermədi. Başda kafedə müdürüm olmaqla tələbələr sayəsində mən də böyüdüm, inkişaf elədim. Səhvlərim oldu, onları düzəltməyə çalışdım. Və mühazirlər də daxil olmaqla bərabər keçdiyimiz çox unikal xatirələrimiz var. Burada sanki dərs oxuyuram temalı şəkildir bu. Onun kimi çək. Bu dərsi qaynatdığımız görüntülərdir. Rektorumuz buradadır. Bu zirzəmilərdə keçdiyimiz saatlardır. Bu elə-belə bir-birimizlə qürur durub çəkdirirdik yəni. Sonra əsl selfie necə çəkilir, onu izah edirdim uşaqlara. Bu, kitab klubunun açılışı ilə bağlı seminarımız idi. Bu, Çindən mal vurmuşduq burada, ona sevinirdik yəni. Gördükləriniz hamısı onlara aiddir. Burada rep demirik, yanlış anlayırız. Burada daha aşağı, yəni sinif şagirdlərinə mövzu izah edirik. Teatr sonrası görüntülər və elmi konferanslardan, festivallardan udduğumuz, yəni sahib olduğumuz birinciliklər. Bəzən şaxtabada olmaq lazım idi, yəni yeni il ərəfəsində uşaqlar səni dinləməlidir. Və xaş. Səhərlər az gəldiyini gördüyüm tələbəni xaş pişirməyə motivasiya eləmişdim. Sağ olsun, dəymədi xətimizə. İmtahan sonrası görüntülər. Xaric kurs şagirdləri ilə xəncəl yeməkdən başqa bir iş eləməyəcəkdik, yəni. Kitab klubunda kitabların müzakirəsinə dair görüntülər. Və bəzən laboratoriyalarda yemək yaddan çıxırdı, sağ olsun uşaqlar, unutmurdular müəllimlərini. Konferanslar və s. Bir daha fürsətdən istifadə edib, yəni nəinki bizim tələbələrin, ümumiyyətlə bütün tələbələrin, gənclərin nə qədər dəyərli olduğunu bir daha vurulamaq istəyirəm. Çünki hər gün inkişaf edən dünyamızda, trendlərin ardı-arası kəsilməyən dünyamızda nəsildən nəsilə ötürüləcək elmi dəyərlərdən başqa bir qurtuluş yolumuz yoxdur. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.